Bugünkü imtahanın cavablarının izahı ilə tanış olaq. Birinci, 7-dən başlayaq. It is late autumn, but there are still flowers in the garden. Hələ də bağlarda gül var. Burada flowers cəmdə olduğu üçün biz birinci və üçüncünü götürəcəyik. A lot of-suz işlənmir. Much isə Salimin isimlə işlənir. Variant 1 ilə 3 A bəndi. 8-də Did you tell your secret to? Who did you tell your secret to? Sən öz sirrini kimə dedin? Burada tamamlığı tapırıq. Onu qeyd edim ki, tamamlığa verilən sual ya whom-la olur, ya da who sonda preposition-la işlənir. 8-də variant D. 9-da This movie is... Əziz şagirdlər, bu sifətin müqayisə dərəcəsidir. Əgər cümlədə zən varsa, sifətin sonuna er şəkilçisi artırılır və yaxud da əvvəlinə more, yəni 2-3 hecadan ibarətdirsə və daha çox hecadan ibarətdirsə, olacaqdır A bəndi. More frightening than the other one. 10-cu sual. There was a storm night, it rained 3 or 4 hours. Bilirik ki, günün 3 hissəsinin qarşısında in, 3 hissəsinin qarşısında isə at preposition işlənir. Night, noon and midnight bunlar ətlə işlənir. Birinci tərəfdə at olacaqdır. İkinci tərəfdə isə deməli 4 saatdır ki, yağış yağır for. C bəndi uyğundur. 11-ci sual. She let him. Bu mürəkkəb tamamlıqdır. Let ilə make özündən sonra nə to hissəciyi, nə də ing tələb etmir. Deməli, burada olacaqdır C bəndi. She let him take the notebook. O ona icazə verdi ki, dəftərini götürsün. 12-ci sual. I want to know. Mən bilmək istəyirəm ki, qeyd edim ki, burada mən bilmək istəyirəm və başqa kimi complex sentences əgər tamamlamaq istəyiriksə, onu qeyd edim ki, when-di, if-di, that-di bunlardan sonra həmişə birinci mübtəda gəlməlidir, sonra isə xəbər gəlməlidir. I want to know isə özündən sonra heç vaxt that tələb etmir. Buna görə də bizdə olacaqdır B bəndi. When the meeting begins. Mən bilmək istəyirəm ki, iclas nə vaxt başlayır. 13-də Julia was happy she had passed her final exam successful. O çox xoşbəxtdir çünki imtahanı yaxşı vermişdir. D bəndi uyğundur. 14-də Nick is always ready to help. O həmişə kömək etməyə hazırdır. Burada generous, səxavətli and kind, ağıllı. Deməli 1 ilə 4 D bəndi uyğundur. The sportsmen became tired while they basketball. While onlar tərəfdə davam edici olmalıdır. Keçmiş davam edici were playing uyğundur. 16-da isim olan cərgəni seçirik. Mountain comfortable rahat deməkdir. Picture culture mədəniyyət. Picture isə şəkil deməkdir. Meal dangerous burada dangerous sifətdir körlüyür. Plan silent sakit deməkdir. Easy isə asan. Əlbəttə ki, variant C bəndi picture culture uyğundur. 17-də belə olacaqdır. New articles are translated by the students at the lesson twice a week. Əlbəttə ki, məhcul növdən söhbət getdiyinə görə 5 ilə başlanacaqdır cümlə. Variant C bəndi. 18-də məhcul növü tapırıq. Our head chef has created this dish today. Burada this dish cümlənin əvvəlinə gəlir. Bu yeməyi has created olacaqdır. Has been created. Variant E bəndi doğrudur. This dish has been created today. 19-cu sual. As is both we do not need to buy else.
As everything is bought, her şey alınarsa, we don't need to buy. İnkar olduğuna göre burada anything olacaqdır. Deməli B bəndi. Hər şey alınarsa bizim almağa heç nəyə ehtiyac yoxdur. Heç nə almağa ehtiyacımız yoxdur. 20-ci sual. Deməli 19-da oldu variant B bəndi. 20-yə keçək. You to do your best to get a higher degree. Yüksək dərəcə almaq üçün ən yaxşısını etməlisən. Burada to verilmişdir. To bilirik ki should'la işlənmir, must'la işlənmir, could'la işlənmir, have və yaxud has'la işlənir. Lakin burada you ikinci şəxsin cəmi və yaxud tək olduğuna görə D bəndi have to uyğun gələcək. 21-cidə to show göstərmək, to scold, to share paylaşmaq. Üçüncü to share paylaşmaq, to divide something between two. Kimis arasında nəyisə bölmək 3də B'dir. To show göstərmək. Someone see something. 1'də A, 1'də A, 2'də C, 3'də B. Variant E bəndi uyğun gəlir. 22'də. What is the quickest animal in the world? E bəndi uyğundur. Çünki hər iki tərəfdə, birinci tərəfdə sifətin üstünlük dərəcəsidir Z artiklından işlənir. İkinci tərəfdə isə dünyada Z artiklı işlənir. Yer üzərində tək varlıqdır. İndi keçin mətni oxuyaq, tərcümə edək. Niihau is the 7th largest island in Hawaii with fewer than 200 people. Niihauya 200'dən az əhalisi olan Hawaii'də deməli 7-ci böyük adadır. In 1864, the Robinson family from Scotland bought this island. 1864-cü ildə Şotlandiyadan olan Robinsonun ailəsi bu adanı aldı. They allowed the indigenous population to stay on the island and use their native language Hawaiian. Deməli onlar burada icazə verdilər ki, əhali orada sakinləşən əhali orada qalsın və onların öz dilindən, Hawaii dilindən istifadə etsin. Being the owners of Niihau, the Robinsons established new rules there. Niihau'nun sahibi kimi Robinson orada yeni qaydalar yaratdı. According to the rules, they forbade tourists to visit the island. Bu qaydalara əsasən ora turistlərin baş çəkməsi qadağan idi. Their main purpose was to protect their culture and the traditions of the local people of the island. Onların əsas məqsədi bu idi ki, həmin adadakı insanların mədəniyyətini, adət-ənənələrini, yəni yerli insanların adət-ənənələrini qoruyub saxlasın. That's why people began to call it Forbidden Island. Buna görə də həmin ada qadağan olunmuş ada adlanırdı. İkinci, since 1987, the Robinsons have changed the rules. 1987-ci ildə Robinsonlar deməli bu qaydaları dəyişdi. The access of tourists to the island has become possible only by special invitation. Half the helicopter tours and the hunting trips have been available for visitors. Yalnız deməli helikopterlə gələn turistlərə və ovçu qruplarına qadağan idi. Today the indigenous people of Niihau mainly of fishing and hunting to get their food. Bugün yerli sakinlər olan Niihau'nun əsas məşğuliyyəti balıqçılıq və ovçuluqdur. Niihau isn't rich in plants and flowers as the receives very little rain. Orada deməli kiçik yağış səbəbindən bitkilər və gül deməli baxımından varlı deyil. Zəngin torpaq deyil. The shores of the islands are home to about 80 monk seals which are indigenous. Deməli orada 80 monk suitisi vardır ki, hansı ki sahillərdə görünmür, hansı ki nəsli kəsilmək üzrədir. Sometimes these seals come close to the islands
so visitors may have an opportunity to see them. Bəzən onlar sahilə gəlir və bu da baş çəkən səyahətçilər üçün onu görmək şansını yaradır. Complete the sentences according to the passage. Mətnə əsasən cümləni tamamlayın. The Robinsonlar created their own rules on the islands. Adada öz deməli qaydalarını yaratdılar. Sold onu satdılar əhalini, xeyr. Changes the language, xeyr, dili də dəyişmədilər. Made the native people leave the islands, xeyr. Came from indigenous Havalı roots. Burada A bəndi created their own rules on the islands. Deməli adada öz şəxsi qanunlarını yaratdılar. 24-də which statement is true according to the passage. Mətnə əsasən hansı doğrudur? Fishing and hunting are the main ways of getting food for the native people. Doğrudur. Onların əsas məşğuliyyəti əkinçilik və maldarlıqdır. The passage is mainly about nə haqqındadır? Tourist destination in Hawaii, one of the largest islands in Hawaii. Hawaii'nin deməli böyük adalarından biri haqqındadır. Əlbəttə ki, burada variant B bəndidir. 26-da why was Niue called the Forbidden Islands? Niyə görə ora qadağan edilmiş ada adlandırır? Foreigners were not allowed to visit the islands. Ora yad adamların, xaricilərin gəlməsi qadağan edilmişdir. A uyğundur. 27-də to keep somebody or something safe, kimisə qorumaq, təhlükəsini təmin etmək, protect, to protect. Sinonim nowadays, hazırda, today. 29-da complete the sentences by changing at least two words according to the passage. Mətnə əsasən biz burada sözü dəyişdirərək cümləni tamamlayacağız. Sometimes the seals come close to the islands and the visitors may have chance to look them, to see them. Answer the questions by explaining your opinion. Which interesting places would you like to visit in the world and why? Sağ olun əziz şagirdlər, növbəti izahlarda görüşmək ümidi ilə. Bye bye.